ABŞ prezidenti Joseph Biden administrasiyası keçmiş dövlət başçısı Donald Trump'ın hakimiyyəti zamanı İrana qarşı sanksiyaların əhəmiyyətli qismini ləğv etmək niyyətindədir. Bu barədə Associated Press məlumatı yayıb. Bildirilib ki, Joe Biden İranın nüvə proqramı ilə birbaşa əlaqəsi olmayan sanksiyaları ləğv edəcək. Bu halda İran beynəlxalq bank və kredit sistemi ilə əlaqəni bərpa edə bilər. Məlumata görə ABŞ-ın yaxın şərq üzrə koordinatoru Brett Mark Kirkin başçılığı altında nümayəndə heyəti Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, İordaniya və Misirə səfər edəcək. Səfər zamanı Amerikalı təmsilçilər İranın nüvə danışığına qayıtması ilə bağlı müttəfiqlərinin narahatlığını müzakirə edəcəklər.